istersen boğazından olur. Sevgilim, burada ne ediyorsun? Hiç. Azze, senle buradasın ha? Eğer burada görürsense demeli buradayım. Sen deyorsan başıma nesil düşüb, yadından çıkıp ki seni kovmuşam axı. Yok, yadımdadır. Ona göre yayılıp oturmuşsan evimde. Onu nezarda tutursan, ona göre oturmuşam ki hiç yere gitmirəm. Nahide, yadındadır bu evden gitmiştin. Daha doğrusu, kaçtığın. Ses ve kes, dur rədd ol buradan. Əsəbləşmə. Əsəbləşmə, əsəblərini cilovla. Yox, eğer iş şikayet deyirsən, əsəblərimi cilovlaya bilmirəm. Onda mən Vüsala, lazım gəlsə elə Kəzban xanıma da. Zəng eləyib bəzi şeyleri deyərəm. Nə deyəcəksən, nə bilirsən, nəsən? Vüsala yazıb qoyub getdiyim məktub. Və o məktubu oxuyan Əzizə kimi çox şey bilirəm. Vüsalı niyə atıb getdiyin, kimin yanına qaçdığını, sen bana şantaj edersen, ha? Sen beni vadar eledin. Biri yadından çıkmıştı. O yanına kaçtığın sevgiline göre kredite girmişsin. Aslında benim günahım olsaydı, her şeye tüpürüp giderdim. Ama sen bana şer attın. Bu şerin de bir cevabı olmalıydı. Sen hiç kimin için diyebilmezsin. Hiç ne diyebilmezsin, senin elinde subut yoktur. Subut? Ne deyirəm ki? Mən Tükəzban xanıma, Vüsala her şeyi deyəndə baxarıq. Fazil, biz bir de görüşməməliyik. Belə olmaz. Məni başa düş.
eləyə bilməzsən səninlə. Heç rəfiqəm deyil, biraz uzunçu deyil, halım yoxdur, sonra danışarım. Bir sual sənə ikinci dəfə verməyəcəm. Başa düşmədim. Məktəbdəki əzazi müəllim sənsən, hə? Xəyam. Aygün ana. Aygünü məndən niyə sorsan? Ged evində axtar da. Ay, əlvi çək. Sənə başvurub sənə onu açaram mən. Əlvi çək dedim sənə. Hara aparmısan qızı? Cavab ver görüm. Aygün doğrudan yoxdur. Sən məzələrsən mənə? Yox, nə məzələm? Aygün doğrudan evdən qaçıb. Rizva, Aygün evdən qaçıb. Sən görə bilmirsən. Hara aparmısan, hə, bacımı? Valla, mənim heç nədən xəbərim yoxdur. Aygün mənə heç nə deməyib. Birdən sənə zəng eləsə? Sizə zəng eləyəcəm, narahat olmayın. Birdən sənə zəng eləsə, mənə xəbər eləyərsən. Yaxşı. Sən nə eləmək istəyirsən? Niyə atmısan bu dərmanları? Belə lazımdır. Artıq heç nəyə mənası yoxdur. Qızım, niyə fikrin dəyişdi? Həkim dedi, axı, hər şey yaxşı olacaq. İndi yaxşıdır, bəs sonra? Sonra da yaxşı olacaq. Qızım, bu qədər irəli getmişik. Nə olar? Malicəni yarımçıq qoyma. Ana, xahiş eləyirəm, nə olar? Bir də bu barədə danışmayaq. Bax, nə qədər istəyirəm səni başa düşüm. Başa düşmürəm, başa düşə bilmirəm.
Aynen, ne olup yine? Kim əsəbləşmişsə? Hamınızı əsəbləşirəm. Hamınıza. Şükrəyə görə elədi. Deyir, uşağı xəstələndirmişsiniz. Tez-tez çörə çıxardırsınız, ona görə elə olun. Salam. Salam. Burada neyinizdir? Seninle danışmaya gelmişim. Ne hakkında? Reyhan hakkında. Dönen gördüm onu. Boğazı göğermişti. Beni görüp gizletti. Sen haberin var, ne olabilir? Ben sen deyirdin ki Reyhan bana maraklı değil. Ne oldu birdenbire? Nəsə ciddi bir şey ola bilər də. Elə mən də deyəndə sənə ciddiydi də. Elə böyük-böyük danışdın ki, elə bildim bir də Reyhan var idi, maraqlanmayacaqsın. Amma indi gəlib deyirsən ki, mənə maraqlıdır görəm nə olub. Narahatam. Mən... Üstündə dura bilməyəcəyin sözlər danışma. Get. Salam Orxan. Salam. Nə danışırdı Zəyzə xala ilə? Reyhan soruşurdum. Nə olub ki Reyhana? Zəminə. Sən burada nə edirsən? Niyə belə mesaj yazmışsan? Niyə mənlə görüşmək istəmirsən? Belə lazımdır. Biz 18 yaşlı uşaqlar deyilik. Belə lazımdır deyib susa bilməzsən. Çox şey dəyişib. Nə sən 23 yaşlı oğlansan, nə də mən 21 yaşlı qız. Nədir, yaşımız keçir? Sevgi yaşımız çoxdan keçib. Xeyr. Bizim üçün heç nə gec deyil. Biz ayıb bir iş görmürük. Sən də, mən də subayıq. Heç kəsin ailəsini dağıtmırıq. Bizim də xoşbəxt olmağa haqqımız var. İnsan tək qala bilməz, əminəm. İnsana insan,
can yoldaşı lazımdır. Sen yenə də susmağı seçirsən. Neçə il əvvəl seçdiyin kimi. Amma mən getməyəcəm. Mən gözləyəcəm. Mən getməliyəm. Sana da zəng eləmir. Yaxşı, hər birdən nəsə öyrənsən, mənə də deyərsən. Oldu, sağ ol. Alo, Aysel. Aygünlə danışa bildin? Hayda, hara gedə bilər axı bu qızı? Ha, qaçdığını qardaşı dedi mənə. Nəsə, yaxşı. Oldu, sağ ol, sağ ol. Düz eşittim. Kız evden kaçıp. Dünenden onu aktarırlar. Bir kıza sahip çıkmayan aileden ne gözlüyorsun? Kızı bırakırlar başlı başına istediğini eləyir. O kızdan bize gelin olmazdı. Bütün mahallede bir abur olardı he. Hara gedirsən ha bala? Kızı aktaracaksan, o kızdan uzak dur. Yer sözü tapar. Sen niye kalktın? Kızdırman yoktu ki senin. Ben sağlanmışım ana bak. Kızdırman da yoktu. Akşam senin için darıxdım ama sen gelmedin. Kızım ben sana dedim de anan niye gelmedi? Akşam nenem dedi ki anan da hastalanıp. Sen de sağalmışsan ana. Bu uşağın anası sensin. Ona tez ana aktarma. Kızım sağalmışsan ha? Ay maşallah. Sağ olsun Reyhan'a. Kızıma yaxşı baktı.
Çok sağ ol Rana. Şükriyeni öz kızım kimi çok istiyorum. Yaxşı ki tez sağaldı. Yoksa çok narahat kalacaktım. Ha, ne dersen? Gede atayla oynaya. Gede yata. Gel. Sana əvəz eləmək çok çetin olacak. Sen çok güzel anasın. Xeyyamı gördüm. Aygün evden kaçtığını dedi. Evde ne var ne yok? Ne akşam? Elvi niye böyle tutmuşsun? Hiç, elbile. Böyle. Nasıl olup boğazı? Yok, ay kız ne olacak? Beyhan dayan bakın. Gönül. Beyhan. Beyhan. Reyhan bu nedir? Ha? Kim eliyip bunu? Ferhat eliyip. Başı çatmır onun. Nece kalırsan sonun? Acılafla bir evde. Öldürürdü az kala ben. Hele durduğu yerde elədi. Orhan'a göre oldamsın. Geyip Ferhat'a deyip ki arvadı va denen benden uzak dursun. İşləmirək onun. Mən bundan sonra heç kim maraqlı deyil gönül. Mən bütün bunları qızıma görə dözürəm. Ondan ayrı qalmamaq üçün, onun yanında olabilmək üçün. Bilirsən nə dedi mənə boğazımdakini görəndən sonra? Ne? Ana, sən də atam kimi ölmə. Ata! Necəsən? Yaxşıyam Orxan. Niyə keyfin olmadığını bilirəm. Amma mənə nəsə demək məcburiyyətində də deyilsən.
sen başa düşersin. Ben bir şeyle başa düşeceğim. Bir de sana bir söz diyeyim. Buyur. Sen hoşbaxt olmağa layık adamsın. Kiminse seni incitmeyene icazə verme. Çok sağ ol. Gönül. Rizvan sensen. Gel. Ne sen? Öğrenebildin? Yok ama. Kayyam'ın da haberi yoktu. Ama sen narahat olma. Ben Aygün'ü tapacağım. Aygün uşağı değil. İnanam ki bir səhv bırakmaz. Bundan böyük səhv? Şimdi məcbur olub da nəsə ona görə çıxıb gedib. Şirkətdə işlər necədir? Gedib gəlirsən? Mən nə haydı, sən nə haydı? İstəmirəm də bir problem olsun da orada da. Şirkətdə heç bir problem yoxdur. Problem olanda mən özüm həll edirəm. Sən işin əmmə baxmaqda otur, evdə işinlə məşğul ol. Güya bilmirsən, niyə o gündədir? Əziyə ağzından çıxanı dedin, o da küsüb getdi. O da özünü adam kimi aparardı. Mənə əsəbləşdirmə, Naidə. İndi canın çıxsın, bütün bu evin işini tək gör. Ay, başım, başım. Keç görüm. Əzli xanım daha gəlməyəcək? Yox. Mən zəng eləyib danışaram. Sən bu qədər işi görə bilməzsən. Əzliyə zəng eləmə. Özüm yığışdıracam da evi, nə var? Yaxşı. Zəng eləmə. Yaxşı, yaxşı. Özünü çox yorma. Yaxşı. Birdən bu axmaq zəng eləyərək. Əzizə, hər şey doğrusu nə olacaq?
olmaya razısın. Perdeleri yudum indi asıram. Ne eziyet çekirdin? Anam gül eliyordu da. Ne eziyetti elimdeki dəqiqeli işti. Ehtiyatlı ol. Koy kalsın sonra ben eliyorum. Düşen kapıdayan çattım. Sağ ol. Aygün yerin dediğin için çok sağ ol. Sen geldiğine haberi yoktu. Anladım. Türkan. Kimdi gelen? Ne var? Niye gelmişsin? Yoksa yalvarmaya gelmişsin? Nasıl susan değilim? Susacaksın. Nece? İşe kaydedebilirsin. Öğrenebildiğin? Öğrendim. Her şey sana göre olup. Bana göre? Ha, sana göre. Sen niye gidip Ferhat'a demişsin ki Reyhan senden uzak dursun? Başın xarabdır senin. Gedib kızla dalaşıb. Boğurmuş Reyhan'ı. Yazık kız ölecek diye senin haberin var.